Anam uşaqlar, indi Mansur, mənim qardaşım Mansur tələffüz qulları bilmədiklərini deyəcək. O sizdən bölüşmək istəyir. Başlayır. Üçürə. Ey konus. Konusun bir ucu var. Çünki papaqdır. Papağı belə qoyuruq, yıxılır. Amma bunu belə qoyuruq, yıxılmır. Nə görə də ki, bir də var. Fəza fiqurlarla müstəfi fiqurların fərqi ondadır ki, fəza fiqurları əlimizdə tuta bilirik. Amma müstəfi fiqurları tuta bilmirik. Çəkirik. Ona görə də ki, onu isə dəftərdə çəkə bilirik. Amma onun fərqi bundadır. Çürüyü bir topdur. Mən top kimi sınıyıram. Topu atırıq. Bu nədir? Hər tərəfdə dura bilər. Kub. Kubun isə 4 təpəsi, 8 təpəsi, 4 tərəf, 6 üzü, 12 tili var. İndi düz bucaqlı prizma. Düz bucaqlının da elə kub kimidir. 8 təpəsi, 6 üzü, 12 tili var. Silindirin isə 2 üzü var. Baxın, bu darı, bu da darı, o iki üzü. Amma piramidanın 5 üzü var. Baxın, 1, 2, 3, 4, 5. 5. Uşaqlar, bağışlayın, səhv dedim. Baxın, 1, 2, 3, 4, 5. Sağ olun, dostlar. Gələn videoya kimi... Dünən də dərsimizə abunə olun. Nədir? Like qoyun, abunə olun. Sağ olun. Dünən də dərsimizə çoxlu abunə olmağı unutmayın uşaqlar. Sağ olun.